Hər kəsin günü xeyirli, uğurlu olsun. Bugün yenə Toyota Prius 20 Cruze'dan danışacağım sizin için. Suallar verilir. Mən suallara cevap olarak videolar çekirəm. Çok sağ olun ki, yenə kanalıma abunəsiniz. Çok sağ olun ki, kanalımı izleyirsiniz. Məni izleyen hər bir şəxsə tək-tək çok sağ olun verirəm. Kanalıma abunə olan hər bir şəxsə də minnətdarlığımı bildirirəm. Demek bugün bir izleyicim sual verir ki, arxa sağ sərnişin tərəfdə setka nədir? Demek mən indi yaxınlaşıram arxa sərnişin qapısına. Görürsünüz, arxa sərnişin qapısıdır bu. Yəni belə deyək, sürücü tərəfin yanında olan sərnişinin arxa sərnişin tərəfdir. Demek mənə sual verirlər ki, burada bu setka nədir? Demek hamının bildiği kimi Toyota Prius 20 Cruze'da arxada 28 ədəd batareyka var və sual verirlər ki, bu nədir? Demek bu suallara cavab olarak bildirirəm ki, bu arxadaki batareykaların kulleridir. Kuller nədir? Ventilator var bunun içində. Arxada batareykaların belə hava isti olanda, maşın naqruzka işlediğinde batareykalar tez-tez hibritə, benzinə hibritə keçir və o naqruzkada olanda qızma əmələ gəlir. Qızma əmələ gəlir, demək bu setkanın içində kuller deyilən bir şey var. Yaxından baxsanız içində ventilator deyilən bir şey var. Daxildə, batareykanın daxilində, arxada kutuda olan borudan bura hava çıxışı var. Ventilator onun içinde olan isti sistemi çölə çıxardır və içeri soyuq üflüyür. Batareykaları soyudur, belə deyək də. Əksər vaxtı qızma səbəbi nədir? Maşını siz qova-qova sürürsünüzsə, qova-qova sürəndə batareyka tez enerjisi aşağı düşür. Enerjisi aşağı düşəndə və ya hava isti olanda qızma əmələ gəlir. Bu da kuller deyilən bir şey var içində, ventilator deyək də, belə deyək. O ventilator İçeride olan isti havanı tez çölə çekir ve batareykalara serinliği götürür. Ve o ne kadar tez soyutsa o kadar batareykalara xeyirdir. Siz de çalışın ki Toyota Prius 20 Cruze'ni, yani belə deyək, qova-qova sürmeyin ki batareykalar gec qızsın. Ve özü bunu soyudacaq. Yani çoxları da sual verir ki, qardaş, yani bilen şəxslər sual verirlər ki, bəs bu hansısa bir düyməciklə işləyir. Yox, bunun içində ağıllı çip var. Sistem ağıllı sistem. Belə deyək də, çip temperatur datçikinə qoşulub. Batareykaların temperaturunun datçikləri var. İsti soyuğu bilən ozu avtomatik olaraq qoşulur. İşləyir. Soyuyan kimi sıradan çıxır. Bugünkü videom bu qədər, dostlar. Sizlərdən dəstəyimi gözləyirəm. İlk öncə belə deyə də, çox sağ ol bildirirəm ki, mənə dəstəksiniz. Çox sağ olumu deyirəm ki, kanalımı izləyirsiniz, mənə maariflənirsiniz. Kommentariyalarda sizə maraqlı olan sualları yazırsınız. Bu mənə qürur vericidir. İnşallah bundan sonra taksi fəaliyyətindən olan fəaliyyətlərdən danışacağım, taksidən danışacağım. Sonra iş gördüyünüzsə maşının üstündə yağ dəyişdirəcəm, məsələn, ustanın yanına aparacağım, usta hansı yağdan istifadə olunur deyəcək. Sonra növbəti videolarımda bu şüşə silənlər haqqında danışacağım, şüşə silgeclər haqqında. Sonra videonun inşallah bu Toyota Prius 20 Cruze'larda faralar tez saralır. Videolarımdan məni izləsəz, birində faranı necə təmizləməyi və necə uzun müddətli təmiz olmağı danışacağım və lakı göstərəcəm ki, nədən istifadə olunur. Sonra yan şüşələrin burada rezinləri var. Onlar haqqında məlumatlar verəcəm. Kanalımı izlədikcə çox maarifləndirici videolar çəkəcəm. Bugünlük bu qədər. Çox sağ olun dostlar. Çox sağ olun izlədiyinizə görə. İnşallah daha maarifləndirici videolar barəsində suallarınızı gözləyirəm. Çox sağ olun, minnətdaram.